İzləyicilərim, kanalıma hoş geldiniz. Bugün sizinle çiyələk mürəbbəsinin pişirilməsi qaydasını çəkib bölüşmək istəyirəm. Bunun üçün əvvəlcə çiyələk götürürük, yəni çiyələyimizi səliqə ilə bir yarım saat ərzində suda saxlayırıq təmizlədikdən sonra. Daha sonra süzürük, 2 kilogram şəkər tozu götürürük və hər kilogramına 1 stəkan su əlavə edirik. Su əlavə etdikdən sonra ocağın üzərinə qoyuruq və qaynayana kimi pişiririk. Pişirə qaynara düşdü. İndi isə bir xörək qaşığı limon şirəsini şirənin üzərinə əlavə eləyirik. Qarışdırdıqdan sonra altını söndürürük. Sonra isə təmizlədiyimiz çiyələkləri əlavə eləyirik. Əlavə etdikdən sonra hardasa yarım saat ərzində şirədə saxlayırıq. Əvvəlcədən qeyd elədiyim kimi şirənin altını söndürmüşük. Yarım saat şirədə saxladıqdan sonra ilk 15 dəqiqəni qaynadırıq və ikinci 15 dəqiqədə kəfini alacağıq. İlk 15 dəqiqədən sonra bir qədər soyuduruq, sonra ikinci 15 dəqiqəni pişməyə qoyuruq. Sonda isə baxın, kəfləri bir tərəfli yığırıq və alırıq. Əziz izləyicilərimiz, artıq çiyələk mürəbbəmiz hazırdır. Pişdikdən hardasa bir 5-6 saat mən soyulmağa bıraxdım. Sonra isə qablaşdırıram. Mürəbbənin pişdiyini bilmək üçün bir qədər boş qaba əlavə eləyirik. Və baxın, belə bu cür şəkildə aralayırıq. Əgər birləşmə olmursa, deməli mürəbbəmiz hazırdır. Gördüyünüz kimi mürəbbəmiz hazırdır. Tövsiyə edirəm ki, çiyələk mürəbbəsi hazırlayanda çalışın xırda çiyələklərdən istifadə eləyin. Həm tamlı olurlar, həm də çox mürəbbəsi çox gözəl çıxır. Siz də pişirin, afiyetle yiyin. Kanalıma abunə olmağı unutmayın.